Duzdağ Naxçıvan şəhərinin 12 kilometrliyində, Böyük İpək yolu üzərində, Böyük Düz kəndi yaxınlığında yerləşir. Tarixi mənbələrdə Naxçıvan Duzdağının Nuh Peyğəmbər tərəfindən aşkar edilməsi haqqında rəvayətlər var. Əfsaniyə görə gəmisi ilə bəşəriyyəti dünya tufanından xilas edən Nuh Peyğəmbər Naxçıvan Duzdağını da kəşf edib. Duzdağda duz çıxarma aləti kimi tapılan balta və çəkiclər burada məskunlaşmanın çox qədim olduğunu göstərir. Duzdağda aparılan araşdırmalar sübut edir ki, Eneolit dövründən, yəni eramızdan əvvəl 5-ci minillikdən başlayaraq Naxçıvanda mədənçilik mövcud olub. Bugün isə Naxçıvanın Duzdağı dünyada bənzəri olmayan müalicə ocağıdır. Dünyada belə müalicə əhəmiyyətli mağaralar çoxdur, amma Duzdağ yeganə mağaradır ki, bura daxil olarkən nə dərinliyə enirsən, nə yuxarı çıxırsan, düz davam eləməyə olur. Yəni mağaranın forması horizontaldır, uzunluğu 300 metrdir. Və mağara 1979-cu ilə qədər yalnız duz çıxarmaq üçün istifadə olunub. 1979-cu ildən sonra isə burada müalicə mərkəzi kimi fəaliyyət göstərməyə başlayır və 50 çarpayı ilə fəaliyyətə başlayıb. Hazırda çarpayların sayı 200-ə yaxındır. Bir məqam da var ki, istər yay, istər qış heç fərq eləmir, mağarada temperatur həmişə 20 dərəcədir. Duzdağ mədənində yerləşən fizioterapiya mərkəzi turistlərin də marağına səbəb olur. Burada 130 milyon ton duz ehtiyatı var. Bura həm də şəfa tapmaq istəyənlərin üst tutduğu məkandır. Çünki bir çox xəstəlikləri məhz duzdağında müalicə etmək mümkündür. Kimlərsə burun axması, asqırma kimi əlamətlər və yaxud allergik konyunktivitlər, kimisə göz qaşınması, gözdən su gəlməsi və yaxud allergik bronxitlər, çoxlu öskürür, bəlğəmli öskürür, hətta nəfəsi darıxır. Bəzi ölkələr polinoz deyirlər, bəziləri tozlu xəstəlik. Bu da mövsümə aid olan xəstəlikdir, onlar da ola bilər. Astmatik bronxitlər və bronxial astmalar. Mərkəzdə duz layları arasında oksigen havanın 20%-ni təşkil edir ki, bu da ağciyər xəstəliklərindən əziyyət çəkənlərə təbiətin bəxş etdiyi ən gözəl dərmandır. Duzun tərkibindəki zəngin minerallar və kimyəvi elementlər də orqanizmə müsbət təsir göstərir. Burada ilin istənilən fəslində hər kəs müalicə ala bilər. Böyüklər 14-18 gün burada müalicə kursu keçirlər. 11 yaşına qədər uşaqlar 4-5 saatlığına gedirlər, hava alırlar. Minimum 10 gün yaşa uyğun olaraq və xəstəliyə uyğun olaraq. Kimlərsə bir balaca yaşları böyükdür, 12 gündə gedə bilərlər. Lakin 11 yaşından yuxarı uşaqlar isə gecənin saat 8-də gəlirlər, biraz yatırlar burada. Burada tədbiq olunan müalicə speleoterapiya adlanır. Speleo Yunanca mağara, terapiya isə müalicə deməkdir. Duz şaxtası şəraitində aparılan müalicə İtaliya, Macaristan, Polşa, Almaniya, Ukrayna, Rumuniya və bir sıra ölkələrdə geniş yayılıb. Müalicə başa çatdıqdan sonra böyüklərdə 65-70%, uşaqlarda isə 80-85% yaxşılaşma qeyd olunur. Cəmilə Hacızadə, Nigar Cahangir, Elvin Zeynalov, ATV Səhər.